Bismillahirrahmanirrahim. Ve bihi nesta'in innehu khayrun nasirin ve mu'in. Ve sallallahu ala sayyidina ve nebiyyina ve alihi tahirin ve lanetullahi ala a'da'ihim ecma'in. Minel an ila lika'i yevmiddin nehmaduhu ve nesta'inuhu. Yeni bir hutbede, taze bir hutbede aleyhisselam yine de öz mevki ve ehl-i beytin insanlara nisbət mövqeyindən danışır və cəhalət dövründə bunların düşdüyü pis vəziyyətdən və əhl-i beytin vasitəsilə nicat tapmalarına işarə edir və yenə də öz fikrini təsdiq edir ki, mən elə yenə də həmin fikir deyəm, həmin düşüncə deyəm ki, dayanmışam sizi hidayət eləməyə. Ola bilər sual versinlər ki, Həzrət ya bəzi insanlar bəzi sözlərində özün tərifləmək çıxır. Bu tərif nə dərəcədə düzdür? Belə yüngül formada cavab vermək olar ki, bu bəzən tərif olur, bəzən amma haqqı izhar eləməklik olur. Fə amma bi ni'məti rəbbikə fəhəddis. Allah Teala Quranda buyurur ki, Allahın nemətlərini danış cəmaata çatdır. İnsan özü ya bunu kimsə tanıtdırmalıdır, ya da ki, bu özü öz mövqeyin məcbur surətdə cəmaata deməlidir. Və məlumdur ki, bu mövqeyi deməkdə, tanıtdırmaqda, tərif eləməkdə şəxsi mənafi yoxdur. Yenə ilahi mənafidir, o cəhətdən də tərifləmək və tanıtdırmaq. Əslində, tanıtdırmaqdır bu, tərifləmək deyir. Odur ki, Həzrət buyurur ki, binəhdədəytün fizzəlma. Siz ki, bu günləri bu vəziyyətdəsiniz, bu cürə belə deyək də, hər öz İslamda, dində nəzər verirsiniz, fətva verirsiniz, hökm çıxardırsınız və hələniz bir tərəfdə oturub deyirsiniz, mənim nəzərimə İslam belədir, mənim nəzərimə bu ayə belədir, mənim nəzərimə bunu belə eləmək lazımdır. Bunların hamısına rəğmən siz unutmuşsunuz ki, binəhdədəytün fizzəlmə, siz bizim vasitəmizlə zülmətdən nənəmsiniz, hidayət olub, çıxmışsınız, zülmətdən uzaqlaşıb hidayət olmuşsunuz. Əgər sizi biz zülmətdən çıxartmışıq, bu aləmə, bu nurlu aləmə gətirmişiksə, onda niyə bizə zülmətdə olanda əl uzadırdınız və biz zülmətdə siz olanda biz sizə əlimizi uzadırdıq ki, siz bizim əlimizdən tuturduğunuz xilas olmaqdan batanda, boğulanda, qərq olanda ki, siz kömək əlinizi hətta bizə uzatmayanda biz könüllü surətdə gəlib sizi sizin xahişiz olmadan, istəyiz olmadan götürüb çıxartdıq, xilas elədi oradan. Bəs indi niyə görə siz nəinki bizə kömək əlin uzatmırsınız heç, hidayət olmaqdan ötürü yenə bizim sözümüzə baxmırsınız. Siz təzədən elə bil təmiz paltarda, bataqlıqdan çıxıb, təmiz paltar giyib, başqa bir bataqlığa düşmüşsünüz ki, zahirən paltarız, üstüz, libasız, çirk deyir. Amma əsl həqiqətdə bu bataqlıq əvvəlki bataqlıqdan da pistir. Cəhalət dövrünün bataqlığından da pistir. Çünki Həzrət Peyğəmbər buyurur ki, mən insanların nə müminindən qorxmuram, nə kafirindən qorxmuram, müşrikindən qorxmuram. Çünki mümini imanı saxlar, kafir və müşrikin də mövqeyi məlumdur. O ilə bütləri ilə oynamaqla məşğul olar. Kafir də ki, məlumdur ki, bizə bu kafirdir, bu İslamın düşmənidir. Biz düşmənimizi tanıyırıq və ona nisbət öz mövqeyimizi müəyyən edirik, öz ehtiyatımızı görürük, öz vəzifəmizi ona qarşı bilirik, neyin əməliyik və ondan bizə nələr gələ bilər, onu müəyyən edirik. Amma əsas qorxduğum məsələ deyir, münafiqdir ki, zahirdə İslam libası ilə libaslanıb, üzdə İslam libası ilə libaslanıb, amma batini nifaqdır, fiskidir və bundan qorxuram. Gələndə mələk surətində gəlir, əməli zahirdə mələk surətində görür, amma əməli şeytan əməlidir. Ki, necə ki, zahirən şeytan mələkləşmişdi, amma batini ilə şeytanlığında qalmışdı ki, o boyda fəsad elədi ki, Allahın əmrindən çıxdı və yeryüzündə bu qədər zəlalətlər və günahlar və əzablar və çirkinliklər yaratdı. Ona görə Həzrət deyir ki, siz indi zahirən təmiz görükürsünüz və təzə libasda yaxud təmiz libasda görükürsünüz. Bataqlığa da olduğunuzdan da daha çirkinsiniz. Bəlkə də o bataqlıqda olanda sizin çirkinlikləriniz üzdə idi. Daxilinizdə bəzi
paçılıqlar var idi və o paçılıqlar, bəzi nurlar var idi, hələ sönməmişdi. O nurlar içərdən təzədən şölələndi və bizim köməkliyimizlə siz hidayət oldunuz və nəticədə də gəldiniz bir məqama çatdınız. Amma indi elə bir vəziyyətə düşmüşsünüz ki, zahirinizdə bir növ işıq var, zahiriniz parıldayır, zahiriniz təmizdir. Amma içərdəki o işıqlar sönüb ki, daha hidayət olmağa heç ümid qalmayıb. İçərinizi söndürmüşsünüz. Bu ən pis variant, ən pis məsələ budur. İnsan üst paltarı istanıb, amma görsən, rahat gəzir, dolanır, işinin dalıcadır. Niyə üçün? Bunun üst paltarın yağış istadıb, altdakı paltarlar bu, məsələn, köynəyimi, deyəkmi, başqa paltarları qurudur, ayaqqabısının üstü istanıb, amma içərisi qurudur, corabı qurudur. Ona görə bu rahat gəzir, gedir, işinin dalıcan. Amma o vaxt ki, insan, məsələn, fərz eləyək, bütün paltarı ya istanıb, ya o, necə deyim, üstdə olan paltarı qurudu, altda olan ayaqqabının üstü yaş qurudu, amma ayaqqabının içərisi yaşdı, corabı yaşdı. Bu adam bu cürə gedə bilməz, bu cürə davam eləyə bilməz. O onu xəstəliyə salar, öldürücü hala gətirər. Ən azı bu adi formada qəbul olunmuş bir məsələ deyir ki, insan elə yaş corabla, yaş ayaqqabı ilə dura tezlərindən axşama qədər ya yaş köynə ilə hərəkət eləyə işində ola. Həzrət buyuruyor, cəhalət dövründə sizin zahiriz daha çox çirkin görüşürdü. Düzdür, batınız da çirkin idi. Amma batınızda zərrə qədər olsa bir işıq, o fitrət ki vardı. Hələ ondan, belə deyək də, görünməsəydi də biz bir dəfə əlimizi çəkməklə o işığın üstü açıldı, o nurun üstü açıldı. Siz hidayət oldunuz və gəldiniz bu yola. Amma çox əfsus ki, indi zahirdə özünüzü bəzəmişsiniz. Daxildə o qədər çirklənmişsiniz ki, day əl çəkmək ya bir kəlmə söz buna təsir eləmir. Çox bir vəziyyətə düşmüşsünüz. Ən böyük pislik də budadır ki, siz bizlə hidayət olunmuşsunuz. Və təsənnəm tüm zürvətəl ülya. Siz bizim vasitəmizlə tərəqqi elədiniz, ucaldınız. Amma bir günləri bizə nisbət elədiklərinizə baxın. Və bina əfcərtum əniz sirari. Siz bizim vasitəmizlə cəhalətin zülmətindən nurlandınız. Biz sizi nurlandırdıq. Biz sizə işıq verdik və biz sizi cəhalətdən qutardıq. Və nəticəsi də bu oldu. Ki, Həzrət Ardizan buyurur, Vugirə səmun ləm yefqəhil vaiyə. Kar olsun o qulaq ki, neynəməyəcək? Bəli, kar olsun o qulaq ki, bu cürə möcüzələri eşitmir. Kar olsun o qulaq ki, haqqın sədasını eşitmir, həqiqətin sədasını eşitmir, ədalətin sədasını eşitmir. Və ki, Allah Teala Quranda neçə yerdə buyurub və summun, bukmun, ümyun, kardılar, kördülar, ağılları yoxdur. Ya məsələn, bir ayədə buyurur ki, qəlbləri var, fikirləşmir, gözləri var, görmür. Qulaqları bəri eşitmir, ulaqə kəli ənam bəlhu məzəl olar. Heyvan yox, heyvandan da pistirlər. Çünki heyvanda əqil qüvvəsi yoxdur onu həqiqətə tərəf aparmaq. Amma insanda əqil qüvvəsi var. Onu insan çirkinliyə gedəndə, azanda yolun bu dərəcədə azmamalıdır. Ona görə də heyvan qədər də yoldan çıxsa insan, heyvandan artıq cəzası var. Heyvandan pistirin, heyvan əqli yoxdur, hər yerə gedə bilər. Həzrət buyurur ki, Vugirə səmun ləm yefqəhəl vaiyə. Kar olsun o qulaq ki, bu cürə möcüzəni eşitmir. Necə qulaqdır bu, necə insandır bunun daxili, hansı bir formadadır ki, bu cürə ilahi kəlamları eşidir, ondan mütəsir olmur, ondan təsirlənmir, onu qəbul eləmir. O cürə söz onda təsir eləmir. Balaca bir uşağın görürsən sözü insanda təsir qoyur. Bu qəlblər necə formaya düşüblər, bu qəlblər nə bunları bu formaya saldı, nə yedilər bunlar bu günə düşdülər ki, imamın sözü, Allahın sözü bunlarda təsir qoymur. Və keyfə yura'in nəbətə mən əsəmmət hussayxatu. Deyir, necə Həzrət özü təzədən
buna izah edir. Niyə bunlar möcüzəyə qulaq asmırlar? Niyə möcüzə bunlarda təsir qoymur? Həzrət buyurur ki, və keyfə yura'un nəbətə? Mənim bu mülayim olan ahəngimi, mənim bu gözəl olan səsimi və danışdığım o şirin sözlər, həq sözlər, ədalətli sözlər, Allahın kəlamlarını necə eşidər mən əsəmmət xussəyhə? O adam ki, onun qulağın gürültular, pis-pis səslər kar eləyib. Yəni, səbəbi budur ki, siz o qədər batıl sözlərə qulaq asmışsınız, o qədər çirkin sözlərə qulaq asmışsınız, o qədər lazım olmayan sözlərə qulaq asmışsınız, sizin qulağınızı batilin fəryadı, batilin gürültüsü kar eləyib, qulağınızın pərdəsini deşib, axıb, süzülüb beyninizə, ona görə də heç vaxt mənim bu mülayim olan, nəsim kimi olan səsimi eşitməyəcəksiniz. Rubitə cənanun ləm yufariquhul xəfəqan. Bir ardıcan da həzrət müminlərə işarə edir. Siz bu vəziyyətə düşmüşsünüz. Ona görə də siz haqqı eşitmirsiniz. Amma rubitə cənanun ləm yufariquhul xəfəqan. Xoş o adamın halına ki, xoşbəxt o adamdır ki, Allahın yanında bir dənə yer alıbdır. Allahın qorxusundan qəlbi arxain olubdur. Allahın zikri ilə əlavi zikrillahi tətməinul qulub. Allahın zikri ilə qəlbi aramsılıq tapıb, möhkəmlənibdir. Və Allahın civarında özünə bir məqam tapıbdır. Xoş buzrə insanların halına ki, ləm yufariquhul xəfəqan, heç bir qorxu, heç bir qarışıqlıq, heç bir fəsad, heç bir tufan onları bu məqamdan ayıra bilməyəcək. Nəhzət bir növ iki dəstəyə bölür söhbətində insanları ki, bir dəstə insanlar ki, bizim vasitəmizdən hidayət oldunuz və bizim vasitəmizdən nurlandınız, amma gəldiniz, indi düşdünüz bu vəziyyətə, sizin qulaqlarınız batilə o qədər qulaq asdı, o qədər qulaq asdı, indi həqiqətə qulaq asmağa əslən sizdə bir hal da qalmayıb, heç indi istəsəz də daha qulaq asa bilmirsiniz. Çünki bir vaxt adam ac olur, yeməyi yeyir, bir vaxt, məsələn, bir formada məsələn, məsləhət olur, ac olmasa da yesin. Bir də var, insan ac olur, hətta özün ehtiyacı duyur, amma istəsə də yemək yeyə bilmir. Eyniylə bu cürədir. Bir hala gəlir insan ki, istəsə də qulaq assın, həqiqətin ardıcan geçsin, onu eləyənmir. Həzrət deyir ki, siz bu vəziyyətdəsiniz. Amma hamı bu cürə deyir. Bir dəstə insanlar var, civar-ı ilahidə yer alıblar, qurb-ı ilahidə özlərinə məqam tutublar, qəlblərini Allah zikri ilə, Allah qorxusu ilə möhkəmləndirib, aram eləyiblər və heç bir tufan onları həmin məqamdan sala bilməyəcək. Və sallallahu əla səyyidina və nəbiyyina və alihi tahir.